Ermənilər bu tərs videoları şikayet edir. Videonu bəyənib rəylərdə Qarabağ Azərbaycandır yazın. Azərbaycan ordusu Zəngəzurda strateji yüksəklikləri ələ keçirib. Müharibə olsa acından öləcəyik. Yeni Sabah az xəbər verir ki, bunu erməni mediasına hərbi ekspert Van Ambartsumyan deyib. Bugün Sünik hər iki tərəfdən mühasirəyə alınıb. Azərbaycan orada ciddi hərbi texnika toplayıb. Ermənistanın baş naziri qoşunların çıxarılması ilə bağlı göstəriş verdiyini deyir. Bu da o deməkdir ki, sərhəddə müdafiə yoxdur. Düşmən Sevan gölündən Vardenisə dək o qədər irəliləyib və elə strateji yüksəklikləri ələ keçirib ki, müharibə olsa humanitar fəlakət yarana bilər deyə Ambartsumyan bildirib. Qarabağda müvəqqəti yerləşmiş Rusiya sülh məramlı kontingentinin çətiri altına sığınan, üstəlik Fransa kimi qatı ermənipərəst dövlətlərin mənəvi siyasi dəstəyindən ruhlanan və özlərini cəzasız hiss edən separatçı ünsürlərin Azərbaycan əleyhinə dövlətçi oyunu davam edir. Yeni müsabat xəbər verir ki, cəmi 20 min erməninin yaşadığı şeytan yuvasında indi də konstitusiya islahatlarına şıdırğı hazırlıq gedir. Erməni nəşri Hraparak bu xüsusda yazıb, Artsaxda konstitusiya ilə bağlı referendum keçirməyə tələsirlər. Əvvəlcə referendumun gələn ilin yazında təyin edilməsi nəzərdə tutulurdu. Lakin son günlərdə vəziyyət dəyişmiş kimi görünür və konstitusiya referendumunun tarixini ilin sonuna dək, dekabrın 20-sindən dekabrın 22-sinə kimi təyin etmək əhval-ruhiyyəsi var. Qəzet daha sonra qeyd edib, dünən Artsax parlamentinin növbədənkənar iclası keçirilib. Onun gündəliyində ailə məcəlləsinə əlavələr və dəyişikliklər edilməsi haqqında və referendum haqqında qanuna dəyişikliklər edilməsi haqqında qanun layihələri olub. Layihə 44 günlük müharibədən sonra Ermənistana köçmüş məcburi köçkünlər və Artsax sakinləri üçün referendumda iştirak etmək imkanı verir. Yəqin ki, Ermənistanda vahid seçki məntəqəsi fəaliyyət göstərəcək və o, Ermənistandakı Artsaxın operativ qərargahında yerləşəcək. Məlumatlara görə iclasda seçki məcəlləsinə dəyişiklik və əlavələrin edilməsi təşəbbüsü də irəli sürülüb. Nəticədə separatçı anklavda seçkilərdə səs vermək hüququ təkcə qeydiyyat yerində deyil, həm də yaşayış yeri üzrə veriləcək. O halda nə vaxtsa Qarabağda yaşamış, lakin oranı tərk etmiş ermənilər də səs vermədə iştirak edə biləcəklər. Daha bir məkirli hədəf də elə budur. Separatçı liderlər səs verənlərin sayının Qarabağdakı ermənilərin faktiki sayından qat-qat çox olduğunu iddia edəcəklər. Raparak onu da bildirir ki, referendumdan sonra Artsaxda parlament və prezident seçkiləri ayrıca keçiriləcək. Gələn ilin birinci yarısında parlament, 2024-cü ildə isə prezident seçkiləri olacaq. Əlbəttə ki, Azərbaycan dövləti bu seçki tamaşalarına göz yumsa, təbii ki, belə şey olmayacaq. Separatçıların ağlı yəqin özlərinə, bir də Rusiya hərbi kontingentinə və qərbdəki havadarlarına gedib. Ancaq indi 44 günlük müharibədən öncəki dönəm deyil. Bakı özünü yenidən arxayın hiss eləməyə başlamış, separatçı kriminal törtöküntülərin cilovunu yığmaq, bu qəbildən hokalarını önləmək üçün yetərincə resursa malikdir. Azərbaycan gələn aya planlaşdırılan təxribata qarşı indidən hansı ön tədbirləri görməlidir? Saxta referendumla bağlı rəsmi Bakı Rusiyadan bunu önləməyi tələb eləməlidir, yoxsa özü hərəkətə keçməlidir? Seçki tamaşalarını pozmaq üçün hansı ssenarilər ola bilər? Azərbaycan Xalq Partiyasının sədri Pənah Hüseyn TV müsabata bildirib ki, Qarabağ ərazisində saxta referendum keçirilməsinə hazırlıq çox ciddi məsələdir. Buna əhəmiyyətsiz baxa bilmərik, seyirci qalmalı deyilik. Fransa Senatının qətnaməsi, ABŞ Kongresində baş verənlər, referendum keçirilməsi və bu kimi addımların atılması, Ağdam və Xocalıda mühəndis istehkam qurğularının tikilməsi gərginliyi artıran hallardır. Əgər bunu Rusiya etmirsə, deməli, bu terrorçu dəstələr zərərsizləşdirilməlidir. Buna Azərbaycanın hüquqi əsasları da var. Ona görə siyasi hərbi addımların atılmasının vacibliyini qeyd edirəm. Təhlükəsizlik məsələləri üzrə ekspert İlham İsmail bildirdi ki, separatçı rejim nəzarət etdikləri ərazidə saxta referendum keçirib idarə etmə sistemini dəyişməyi planlaşdırır. Onun sözlərinə görə məqsəd qondarma prezident idarə etmə sistemini ləğv edib, fövqəladə şura yaratmaq və Rusiya tərəfindən göndərilmiş, öyrədilmiş ünsür Ruben Vardanyanı da fövqəladə şuranın sədri təyin etməkdir. Belə olan halda qondarma rejimin parlamenti də fəaliyyətini dayandırır və bütün hakimiyyət Ruben Vardanyanın, yəni Rusiyanın tam əlinə keçir. Rusiyada 2 ildir yerləşdiyi Qarabağ ərazisində nə siyasəti aparıbsa, onu daha da dərinləşdirəcək. Yəni münaqişəyə yekun nöqtənin qoyulması uzanacaq. Müəyyən mənada proses və mövcud səhnə bizim üçün aydındır. Rusiya sülh məramlılarının nəzarət etdiyi ərazidə mövcud status-quo-nun seçki, referendum yolu ilə dəyişdirilməsinin 10 noyabr razılaşmasına zidd olduğunu öncədən qarşı tərəfə bildirməliyik. Ağ Partiya Başqanının müavini Cavanşir Abbaslı isə təklif edir ki, erməni həyasızlığını daha çox görməmək üçün
elə dekabrın 22-sinə qədər antiterror əməliyyatı həyata keçirib. Onların referendum arzularını gözlərində qoymaq lazımdır. Xankəndidə mitin keçiriləndə bu cür təxribatçı hərəkətlərin davam edəcəyini təxmin etmək olardı. Eyni zamanda Vardanyan Xankəndiyə gələndən sonra bunun boş plan olmadığını bilirdik. Belə bir referendumun yazda planlaşdırıldığı barədə xəbərlər yayılmışdı. İndi isə məlum olur ki, separatçılar tez bazar bu şounu həyata keçirmək eşqinə düşüblər. Sanki nəyəsə tələsirlər. Bu da təsadüfi deyil. Çünki proseslərin durmadan sülh sazişinə doğru getdiyini onlar da görməmiş deyil. Paşinyanın artıq sülh sazişini uzatmaq üçün baş vurduğu yollar demək olar ki, tükənib. Sülh sazişi imzalanarsa, hakimiyyətini itirmək qoxusunu tam burnunun ucunda hiss edəcəyini yaxşı bilir. Əgər Azərbaycan Rus sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdə apara biləcəyi əməliyyatları tam məntiqi sonluğuna çatdırmaq istəsə, bunun üçün Azərbaycan ordusuna təxminən itkiləri minimallaşdırmaq şərtilə 2 həftəyə yaxın bir zaman bəs edə bilər. O bu sözləri Yeni Sabah Azı açıqlamasında ehtiyatda olan Mayor Ədalət Verdiyev deyib. Hərbi ekspert son günlər Ermənistan tərəfinin ipəsapa yatmayan siyasəti nəticəsində Azərbaycanın Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi ərazilərdə başlaya biləcəyi antiterror əməliyyatlarından söz açıb. Vəliyev hesab edir ki, bu tip münaqişələrin birmənalı həll resepti olmadığı üçün bu mərhələləri şəkildə həyata keçiriləcək. Onsuz da Qarabağda yaşayan ermənilərin sayı kifayət qədər azdır və bu qədər böyük bir ərazinin rusların nəzarət etməsində də problemlər var. Həmçinin Qarabağ ərazilərindən atəşin intensivləşməsi də rus sülh məramlılarının əraziyə tam nəzarət edə bilməməsi və bilərəkdən bu proseslərə göz yumması ilə əlaqələndirilir. Hərbi analitikin sözlərinə görə, rəsmi Bakı üçün səbəblər vacib deyil, vacib olan nəticədir və nəticə də ondan ibarətdir ki, sülh məramlılar öz funksiyalarını tam yerinə yetirə bilmirlər. Buna görə də onların məsuliyyət zonası mütləq şəkildə daraldılmalıdır. Çünki məskənar qüvvələrin oraya daxil etməsi, habelə Rusiyadan bölgəyə Ruben Vardanyan adlı bir milyarderin göndərilməsi, onun Xankəndi və ətraf ərazilərdə Azərbaycan əleyhinə mitinglər təşkil etməsi, eləcə də ətraf rayonlardan erməni əhalinin Xankəndiyə daşınması son nəticədə Azərbaycan ərazilərinin təkrar kənar əhali ilə məskunlaşdırılmasına gətirib çıxarır. Odur ki, Azərbaycan bu proseslərin qarşısını almaq üçün antiterror, cəzalandırma, çəkindirmə, yaxud da daha əvvəl başladığı qisas əməliyyatının növbəti tükəndirmə mərhələsini həyata keçirə bilər. Bunun üçün də artıq real şərtlər yetişib. Ekspert əlavə edib ki, əməliyyatların başlama mexanizmini ölkə rəhbərliyindən başqa kimsə dəqiq bilə bilməz. Lakin bu, bizdən asılı olan bir şey deyil. Bu, daha çox bölgədəki qanunsuz erməni silahlılarının davranışından və Rusiya sülh məramlılarının prosesləri idarə etməsindən asılıdır. Əgər onlar yenə də fərruxda olduğu kimi, düşmənin dəfələrlə atəşkəsi pozmasına qarşı heç bir tədbir görməyəcəksə, Azərbaycan bu tədbiri öz qüvvə və imkanları hesabına sarı baba, qırxqız və buzluqda olduğu kimi həyata keçirəcək. Rusiya bu yaxınlarda Satan 2 kimi tanınan Sarmat raketini uğurla sınaqdan keçirib. Musavat.com xəbər verir ki, bunu Rusiyanın strateji raket qüvvələrinin komandanı generalpolkovnik Sergey Karakeyev dünən keçirilmiş hərbi konfransda açıqlayıb. Karakeyev Rusiya qüvvələrinin avangard hipersəs raketlərinin ikinci hissəsini almağa hazırlaşdığını da bəyan edib. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putin bu yaxınlarda ilin sonuna qədər Satan 2 hipersəs nüvə raketinin ikinci sınağına dair təcili göstəriş verib. Putinin verdiyi göstərişdən sonra ABŞ hərəkətə keçib. Belə ki, Amerika donanmasına aid yeni döyüş gəmilərinin nüvə silahı imkanlarının artırılması ilə bağlı tənzimləmə həyata keçirilib. Rusiyanın dünyanın digər ucundakı hədəfləri vura bilən ölümcül silahı olan S-28 Sarmat raketi İngiltərənin paytaxtı Londona çata biləcək mənzilə sahibdir. Yəni Rusiya çəkindirici güc çərçivəsində sözü gedən raketlə bütün Avropa paytaxtlarını vurmaq gücünə malikdir. Qərb mətbuatının yazdığına görə ABŞ-da da həmin raketin məsafəsindədir. Qeyd edək ki, Satan 2 Ukrayna müharibəsi başlayandan bəri ABŞ və Qərbin ən böyük qorxularından biridir. Hökumətlər uzun müddətdir ki, bu ölümcül silahı necə dayandırmaq barədə planlar hazırlayır. Rusiya bu qorxunun fərqində olduğu üçün Satan 2 uzun müddət Kremlə bağlı media tərəfindən təbliğat vasitəsi kimi istifadə olunur. Rusiyalı siyasətçi Aleksey Juravlyov bir müddət əvvəl Moskvanın sözü gedən hipersəs raketi ilə Britaniyanı cəmi bir neçə dəqiqəyə, Finlandiyanı isə 10 dəqiqəyə məhv edəcəyi ilə hədələmişdi. Musavat.com bildirir ki, Satan 2 2-ci dünya müharibəsi zamanı ABŞ-ın Yaponiyanın Hiroşima və Nagasaki şəhərlərinə atdığı atom bombalarından 2000 dəfə güclüdür. Raketin xüsusiyyətləri aşağıdakı kimidir.
Çeki 210 ton eni, 34.7 metr uzunluğu, 30 metr sürət, 25.750 kimsat başlı, 15 çoxlu döyüş başlığı mənzil, 17.700 kimsat.